asta adımlarla yaşılığa doğru ilerleyerken güneş ışığı hafifçe yüzünden süzülür. Görüntü hem şekilden daha yaşlı ve daha canlıdır. Nefes almak evvelkinden daha rahattır. Meşe her yerdedir. Yağış ve külek, yaşılık ve narın budaklar bütün gücüyle bizi özüne cəlb edir. Daş divarların arasında yorgun düşmüş ruhumuz meşenin içine doğru ilerleyerken öz gücünü yeniden bərpa edecek. Artık kaygı yoktu. Şehir öz ses köyüyle geridedir. Uca binaların əvəzini artan boy sırası da yaşıllıq bizə gülümsüyür. Burada bütün dinlər eynidir. İnsanlar hamısı eyni rəngdədir. Həyat tək bir dildə danışır. Heç bir şey əbədi deyil. Xüsusilə meşə. Meşələrə rəftarımız dəyişmədikcə onu yox etmiş olacaq. Yaşılıqlar çürlüyə, çaylar quru daşlara, yamaclar ölüm dolu boşluqlara çevrilmədən ona sahib çıxmalıyıq. Meşələrin kütləvi yox edilməsi yamacları eroziyaya qarşı daha həssas edəcək. Və axan sular bir daha saf və təmiz olmayacaq. Beləliklə, illərdən bəri qorunan sehir pozulmuş olacaq. Zaman çox azdır. Artıq qərar verməliyik.